Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcəridə Məlik Həsənov küçəsində, marşrutdan hardasa 400-500 metr məsafədə 3 otaqlı, tam təmirli bir həyət evimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah olmayanlara gözəl evlər qismət eləsin. Sona qədər izləyin ki, ev haqqında sizə məlumatlarımı verim. Evin qiymətini videonun son dəqiqələrində sizə təqdim edəcəm. Hörmətli izləyicilər, nəzərinizə çatdırıram. Gördüyünüz kimi evin həyətyanı sahəsi, boş torpaq sahəsi saxlanıb, bağ-bağça salmaq üçün həyətinə tamit daşlar düzülüb, darvazası qoyulub. Gördüyünüz kimi evin xarici görünüşüdür. Ev kurqabı, qoşadaşların inşa olunub, şəxsi inşa olunmuş bir ev olub. Keçən gün hörmətli izləyicilər, evin içi ilə tanış olaq. Giriş darvazasından rahat 2 dənə maşın həyətinə daxil ola bilər. Evin yan tərəflərindən bu tərəfdən keçmək mümkündür. Dar da olsa, yəni hal-hazırda keçmək mümkündür. Keçirik buradan evin giriş hissəsinə. Dəhlizdə girən kimi sol tərəfdə gördüyünüz kimi sanuzeldir. Sanuzeli təmiri vəziyyətdədir. Ev sahibi oğlu üçün inşa elətdirmişdir. Sadəcə hörmətli izləyicilər, oğlu da indi başqa yerdə qalır. Bu evi elə bir satışa çıxardıblar. Girən kimi sağ tərəfdə də burada qonaq otağıdır. Hardasa təxmin deyim 18-20 kvadrat qonaq otağıdır. Kombi sistemlər çəkilib. Nəzərinizə çatdırım ki, bir dənə kombi aparatlarını alıb qoymaq lazımdır. Onda qiymətini danışıqdan asılıdır. Mətbəx mebelləri yığılıb. Mətbəxdə gördüyünüz kimi burada yer ayrılıb. Sadəcə biraz genişliyi olsun deyə bağlamayıblar genişlik olmağına görə. Mətbəx mebelləri də təmizdir, yəni təzədir. Heç istifadə olunmayıb. Gördüyünüz kimi də yəni göz qabağında təzə mətbəx mebellərdir. Burada bir uşaq otağıdır. Gördüyünüz kimi də uşaq otağı da. Yəni hardasa 9-10 kvadrat olar. Arxadakı evdən məsafə sadəcə 1 metrdən çoxdur. Gördüyünüz kimi evin içinə rahat işıq düşür. Qapıları da özəl, köhnə qapılardan da, təmiz qapılardandır. Burada da bir hardasa 14-15 kvadratlıq bir yataq otağıdır. Gördüyünüz kimi hörmətli izləyicilər, buranın da təmiri qaydasında ev oturmuş bir evdir, çoxdanın evidir. Burada da yenə pəncərəsi gördüyünüz kimi 1 metrdən çox məsafəsi var. Nəzərinizə çatdırıram. Kimlər evi satmaq istəyirsə 055 389 38 08 nömrəsi ilə əlaqə saxlayın. Evlərin satılmağına köməkli göstərə bilərik. YouTube'da, Instagram'da, TikTok'da Seçal Əmlak səhifəsinə daxil olursunuz. Orada istədiniz qiyməti evləri izləyə bilərsiniz. Evlər hamısı kodlaşdırılıb. Kodları götürmək yaddan çıxmasın. Zəng vuran zaman hörmətli izləyicilər. Demək, sənədi. Qeydiyyat propiska ilə olacaq. Olmağına da hörmətli izləyicilər, yəni köməkli göstərə bilərik. Yəni da problemi yoxdur. Qaz su işıqdır, kanalizasiya hamısı qaydasındadır. Buna nəzərdə çatdırıb. Qiyməti də 70.000 start qiymətdir. Real alıcı olsa endirim olmağına birbaşa sahibi ilə görüşəcəksiniz. Son sözü hörmətli izləyicilər ev sahibi deyəcək. 70.000 start qiymətdir. Real alıcı olsa endirim olacaq. Sona qədər izlədiyi üçün də təşəkkür edirik. Allah ev olmayanlara gözəl evlər qismət eləsin. Allah alanı da xeyir versin, Allah satana da. Amin.